Salam uşaqlar, hər vaxtınız xeyirli olsun. Mən bu gün istəyirəm sizlər üçün alkinlərin quruluşu, alınması, xassələri tətbiqi bölməsinə aid olan testlərin izahatını verirəm. İlk olaraq başlayırıq birinci sualımızdan. Deyir, hansı maddələrin qarşılıqlı təsirində vinil xlorid alınır? Uşaqlar, vinil xlorid nəzəri olaraq bilə bilərsən ki, asetlenin H-xlorla reaksiyasından vinil xlorid alınır. Burada nə baş verir? Pirapta qırılır, hidrogenlər eynidir deyə fərq eləmir. Hidrogenini birinə birləşsən, xloru da birinə birləşsən. Alınır CH2. Görürsünüzmü? Hidrogen bir dənə idi, biri də birləşdi buna, oldu H2. 3 qat idi, biri qırıldı, qaldı 2 qat. CH xlor. Buna nə deyirlər? Vinil xlorid. Baxın, vinil radikalı budur. CH2 2 qat CH. Xlorid də deyəndə bölünə də bir xlor birləşdirdim. Həmən bu asetlenin H-xlorla reaksiyasından almaq mümkündür. Bunu nəzəri olaraq da yadınızda saxlaya bilərsiniz. Ümumiyyətlə, yəni də belə də müəyyən eləmək olar. Keçsin növbəti suala. Deyir, kalium permanganatın məhlulunu adi şəraitdə rəngsləşdirən karbohidrogeni müəyyən edin. Biz nə axtarmalıyıq? 2 qat axtarmalıyıq, 3 qat axtarmalıyıq, 2 qat axtarmalıyıq. Görün, harada elə bir şey var? Bakı variantında vardır. Çünki doymamış karbohidrogenlərin təyini reaksiyasıdır. Hansı maddələrin deyir, hər ikisində sp3 hibridləşmiş vəziyyətində karbon atomu yoxdur? Gəlin baxaq. Məsələn, belə baxdıqda uşaqlar, baxın, burada mənim diqqətimi nə cəlb edir? D variantına baxaq. Vinil asetlenin formulunu yazaq. Bu vinildir. CH2 2 qat CH. Bir də asetlen qoşuruq buna. Aha. Bu oldu vinil asetin. Görürsən ki, bunun hibridləşməsi sp2-dir. Bunda da hibridləşmə sp2-dir. Burada 3 qatdır deyə sp-dir. Burada da 3 qatdır deyə sp-dir. Və divinil. Divinil də artıq sən keçmirsən alka deyəndə, baxın bu formada yazılır, butadiyen 1,3 və burada da bütün bu karbonların hamısı hibridləşməsi 2 qatı var deyə nədir? sp2-dir və sp3 olan karbonu yoxdur. Məsələn, propilende 1 karbon sp3-dür deyə beyni silirəm. Propilində də 1 karbon sp3 düşür deyə. Sonra burada ardınca metaksilolda burada CH3-lər vardır. İzoprende də bir dənə CH3 var deyə uyğun götürə bilmirəm. Keçsin növbəti suala, görək növbəti sualda nə deyir? Deyir, hansı sinif birləşmələrin ümumi formulu CnH2-2-dir? CnH2-2 uyğundur alka deyənlər, bir də alkinlər. Gör hansı var, götür geçsin. Hansı maddələrin qarşılıqlı təsirindən etil xlorid alınır? Etil xlorid baxın budur. Baxın CH3 CH2 bu etildir. Burada yazdıq xlor nə oldu? Etil xlorid. Məsələn, mən nə götürə bilərəm? Deməli, elə bir şey olsun ki, mən bunun üzərinə H-xlor gələcəyəm. Və 1 mol H-xlor gələndə etil xlor da alınacaq. Deməli, bunun bir pirabitəsi olsun. Məsələn, CH2 2 qat CH2 yaza bilərəm etileni. Burada nə baş verəcək? Pirabitə qırılacaq. Hidrogenini birinə, xloru da birinə birləşdirəcəm. Olacaq CH3 CH2 xlor və alınan birləşmənin adı nədir? Etil xlorid. Bu alkinlərə aid deyil əslində. Alkin mövzusuna aid olan bir sualdır. Keçsin növbətiyə. Deyir ki, 2 mol asetilenden maksimum neçə qram benzol almaq olar? Uşaqlar, asetilenden benzolun alınması Zelinski reaksiyasıdır. C2H2 ox çəkirik. C6H6. Vsyo. Burada bir dənə nə atırıq? 3 atırıq. Deyir, 12 mol asetilendən neçə qram benzol alınır? X qram. 3 vurulsun 78 bunun emerindən. Gözüm görür ki, o üzürsəm. Mol deyir. 3 molundan isə 78 saltaşaltı yatdı. 3 molundan isə gözüm görür ki, neçə qram almaq olur? 78 almaq olur. Və salam, hesabla bu da sənin cavabındır. 12 moldan x qram, 3 moldan isə 78 qram almaq mümkündür. Keçsin növbətiyə. Deyir, 1,5 mol asetilendən neçə qram? Yenə həmən söhbətdir. 1,5 mol asetilen C2H2. Bundan alınır C6H6. Trimelləşmə reaksiyasıdır. Bura bir dənə 3. 3 moldan 78 alınır və 1,5 moldan deyir neçə qram alınır? X qram alınır. 3-dən isə 78 alınır. Adi məsələdir. Növbətiyə baxırıq. Deyir, alkinin 89,6 litrinin kütləsi, alkin nədirsə, bunun 89,6 litrinin kütləsi 160 qramdır. Aha, mən də bilirəm ki, alkin CnH2-2 deyil. Aha, emeri nə qədərdir? 14-2-dir. Litr deyirsə altda nə yazacağım? 22,4. Qram deyirsə altda nə yazacağım? Emer 14-2. Buradan eni hesablataq. Bu da sənin cavabındır. Növbətiyə baxaq.
Hansı maddə su ilə reaksiyasında asetilen alınır? Bu nəzəriyyə də artıq get dərs oxu deyə bilərik. Kalsium karbidin su ilə reaksiyasında asetilen alınmasıdır. Sonra alkin verilir. Molekulunda alkin bilirəm ki CnH2n-2 ilə yazılır. Amma mənə deyir ki hidrojenin sayı 2 vurulsun N+1 -2'dir. Fikir ver. Diqqət eləyək. Baxaq. Mən görürəm ki 2 yerindədir. -2 yerindədir, -2 yerindədir. Deməli N-imi nə götürüblər? N+1 götürüblər. Gördünüz? Deməli karbonun sayı nə olacaq? N-i N+1 götürüblərsə elə karbonun da sayı N+1 ilə yazılacaq. Bu qədər sadə və bəsit. Keçdik növbətiyə. Hansı maddə CnH2n-2 ümumi formuluna cavab verir? 3 qat olsun ya da 2 qat olsun. Butadiyen 1,3-ün sifərsi izomerini müəyyən edin. Butadiyende neçə karbon var? 4 karbon var. Butadiyen 1,3 deməli 4 karbon var, 2 qat var. Onda bu izomerdir. 4 karbon olsun, 1,3 qat olsun. Gör harda elə bir şey var. 4 karbon olsun, 1,3 qat olsun. Bəlkə variantı. Fikir verin, pentadiyen 1,3. Bu 2 qatı olandır. 2 qatı olanlar 1,3 qatı olanlarla izomerdir. Penta 5'ti, 5 karbon olsun, 1,3 qatı olsun. Baxa görə harda elə şey var. 5 karbonu 1, 2, 3, 4, 5 karbonu 1,3 qatı olsun. A variantı. Açıq zəncirli karbon atomları arasında rabitə üçün xarakter olan karbonjenlərin sinfini. Demək, bir dənə 2 qat varsa bu nədir? Alken. 1,3 qat varsa alkin. 2 qat vardısa bu diyen karbonjendir. Altında tap. Deyir n mol etindən neçə qram vinil asetilen alma olar? Etin bilirsən ki asetilendir. N mol etindən CH2-dən. Vinil asetilen C4H4'dür və dimerləşmə reaksiyası nəticəsində alınır. 2 moldan neçə qram asetilen alınır? X qram vinil asetilen alma olar. X qram vinil asetilen alınır. 2 moldan isə 12'ni vurdum 4'ə, üstə gəldim 4. Neçə elədi? 52 etdi və salam. X da bərabərdir nəyə? 52 n bölü 2 o dedi 26 n. Keçdik növbətiyə. Vinil asetilen C4H4'dür. Məsələlərdə elə istifadə edin. Amma belə isə bu vinildir. Bu da asetilendir. Həmin bu birləşməyi deyici vinil asetilen. Aha, keçdik növbətiyə. Görək növbətdə nədir? 6 mol asetilenden 50% çıxımla neçə mol benzol almaq olar? Asetilen CH2-dir. Benzol C6H6'dır. Bu bunun trimelləşmə reaksiyasıdır. 6 mol asetilenden neçə mol 50% çıxımla almaq olar? 3 moldan isə 1 mol. İkisi nə tapdım? 2 mol. Düzdür. Və 50% çıxımla. 2'ni vurdum 50'yə, böldüm 100'ə. Neçə elədi? 1 etdi. Y variantı. 1 mol asetilen 1 mol hidrojen birləşəndə hansı maddə alınır? Baxın uşaqlar. 1 mol asetilen CH2-dir. Bax, riyaziyyatdır. Bax, CH2-dir. 1 mol da H2 əlavə ediblər. Aha, yəni 1 mol H2-dir. Bu biri də silirəm ki, yəni görəsiniz. Bu riyaziyyatdır. Topladım nə alındı? CH2H4. Bunun adı nədir? Etilen. C variantı. Növbətiyə baxaq. İnşallah bir müəyyən bir hissəsini izah verərəm. Dərsdən gəlmişəm, yorğunluqdur. Amma düşünürəm ki, çəkim ki, bunlar siz testlər işləyəndə çətinlik törətməsin sizə. Birinci idi, keçdi ikinci növbətiyə. Deyir 1 mol asetilenə 2 mol hidrojen birləşdi. 2 mol hidrojen baxın, neçə hidrojen deməkdir? 4 dənə H-dır. Düzdür. Asetilen CH2-dir. H4 əlavə edirsən də 4 dənə H əlavə edirsən. Buradan nə alınacaq? C2H6 riyaziyyatdır. C2H6 olanda adı nədir? Etan. Məsələn. Bu qədər sadə və bəsit. Bir də xüsusi reaksiya yazmaya ehtiyac yoxdur. Keçdik növbətiyə. Alkin verilib. Mən bilirəm ki, alkin CnH2n-2 ilə yazılır. İndi mənə zakaz edir. Karbonun sayını deyir n götürməyi. N-1 götür. Onda bu özünün Zavadskoy n-lərinə ştrix verirəm. Deyir ki, karbon sayı N-1 götür, götürdük. Hidrojenin cəmi sayı. İndi hidrojen də 2 vurulsun. N-in yerinə N çıxılsın 1 yazılsın. N çıxılsın 1, çıxılsın 2. Bu da elədir 2N minus neçə? 4. Bu da sənin cavabındır. A variantı. Keçsin növbətiyə. Keçsin 20'yə. Etan, etilen və asetilendən ibarət qarışığın 67,2 litrin yanması. Etan, CH6.
etilen C2H4 və asetilen C2H2 ibarət deyil qarışığın 67,2 litrin yanmasına neçə mol karbon qazanılır? Buradan alınır karbon qazı 2 karbondur deyə 2 atdıq. Buradan alınır karbon qazı 2 karbonu var deyə 2 atdıq. Buradan alınır karbon qazı 2 karbonu var deyə 2 atdıq. Deyir neçə mol karbon qazanılır? X mol. Aha, bax tənasübə baxın uşaqlar. 67,2 litrdən X mol alınır karbon qazı. Litr deyəndə 23,4 budur, 23,4 budur, 23,4 budur. Altında nə yazsam? 3 vurulsun 23,4-ə. Deməm mol deyəndə 2 mol budur, 2 mol budur, 2 mol da budur. Topladım 6 mol. Vəssalam. Bax bu da sənin tənasübündür. Həll elə cavabı tap. 3 vurulsundur. Yəni bu kimalarda diqqətli olmaq lazımdır. Keçsin növbətiyə. 21-ci suala. Butin içini bromlu su ilə reaksiyasına hansı maddə alınır? Deməli, butin içi 1, 2, 3, 4. Butin içi deyirsə, deməli, in 3 qat ikincidədir. Bromlu su ilə reaksiyası H3. Üzərinə neçə mol brom gələcək? 2 mol brom. Niyə? Çünki tərkibində 2 pi var. Piraptənin biri qırılır, bromun biri bura, biri bura. Piraptənin ikincisi qırılır, bromun biri bura, biri bura. Nə alınacaq? Bax, gəlmiş ala üzərində göstərim. Üzərində göstərək. Və burada, baxın, burada brom birləşir, burada brom birləşir, burada brom birləşir, burada brom birləşir. Adına baxırıq. 2, 2, 3, 3, 2, 2, 3, 3 tetrabrom, 4 karbonlu tək qatı olan nədir? Bromdur. 2 brom, butandır. 2, 2, 3, 3 tetrabrom, butan. Və salam C variantı. Deyib propeni əvvəlcə bromla, propen budur, CH2, 2 qat CH, CH3. Üzərinə gəlirəm brom. Bu 1 mol bromdan gələcək. Çünki niyə? 1 pisi var. Bromun biri bura, biri də bura birləşəcək. Alınacaq nə? CH2 brom, CH brom, CH3. Aha. İndi sonra nə deyir? Kalium hidroksidini spirtdə məhluluna qızdırdıqda uşaqlar. Kalium hidroksidini spirtdə məhlul olanda 1 xloru çıxırsa spirt. 1 xloru 1 bromu çıxsaydı 2 qat düşərdi. 2 bromu çıxıbsa əgər birləşmədən bunların arasına 3 qat düşəcək. Belə. Onda 3 karbonlu yazıram. Bu araya da 3 qat düşüb. H3. Bunun adı nədir? Propindir. 1 xloru 1 bromu çıxsaydı 2 qata gedir. 2 xlor 2 bromu çıxanda isə 3 qata gedir. Rabitə. Keçsin növbətiyə. Bu artıq sıfır nəzəriyyədir. Kalsium karbidin üzərinə su gəldim. Buradan C2H2 alınır. C2H2 karbon aktiv gördüm. Bu trimelləşmədir. C6H6. H-xlor gördüm. Bu vinil asetilendir. CH2 qat CH xlor. H2O gördüm. Bu Kucherov reaksiyasıdır. CH3, COH maddələri tap, müəyyən elə. İndi uşaqlar, burada baxıram ki, kalsium oksidin karbonla reaksiyasından buradan alınır kalsium karbid. Qeyri üzrə keçəcək. Kalsium karbid su ilə reaksiyaya girəndə alınır C2H2. Bəs burada nə alınır? Vinil xlorid. Baxın bu. Asetilen H-xlorla reaksiyaya girəndə vinil xlorid. Bəs bu polimerləşəndə nə verəcək? Polivinil xlorid. Polivinil xlorid. Yadınızda qalsın. Nə deyildi? Polivinil xlorid. Bax, bunları qoyuram bir kənara. Sırf nəzəriyyənin özü ilə işləyirəm. Bir daha baxın. Yəni, bax, kalsium oksidin üzərinə karbon gələndə kalsium karbid alınır. Kalsium karbid su ilə reaksiyaya gələndə C2H2 asetilen alınır. Asetilenin üzərinə H-xlor gələndə bilirəm ki, vinil xlorid alınır. Vinil xlorid. Vinil xlorid polimerləşər nə olar? Polivinil xlorid və s. Sonra ardınca baxırıq. Deyir 3 metil butin 1. Bax, arxadan qabağa. Butin, 4 karbon çəkirəm. İn 1, yəni 3 qat birincdədir. Və 3-dən də metil çıxıb, buyur. 3-dən də metil çıxartdım. H, 3. Deyir, birinci, ikinci və üçüncü. 3 qat tərəfdən nömrələyirəm. Hibridləşmə növü. Bu nə olacaq? Bu olacaq SP, çünki 3 qatı var.
Bunun da 3 qatı var, SP. Bunun tək qatı var, SP3 olacaq. Vəssalam. Deyir, butin 1 üçün hansı ifadə doğrudur? Butin, baxırıq. 1, 2, 3, 4. Butin 1 deyirsə, 3 qat birincədir. H, H2, H3. Deyir, cis transomerləri var. Xeyr. Sonra deyir, molekulunda 9 sigma 2 pi var. 2 pisi var. Karbonun sayı 1, 2, 3, 4 çıxdım 3. Üstə gələ hidrogenin cəmi sayı 6. Elədi 9 sigma 2 pi düz deyir. Sonra deyir, hidrogenləşir. Bəli, doymamış birləşmədə pi rabitə varsa hidrogenləşir. 1 molu 2 mol bromla reaksiya girir. Bəli. Niyə? Çünki tərkibində 2 pi rabitə var da. 2 pisi olanlar 2 molla girir. 1 pisi olanlar 1 molla girir. Belə. Cavab olsa 2, 3, bir də 4. A variantı. Asetlerin üzərinə 1 mol H2 gələndə var riyaziyyatdır. C2H2 üstə gələ H2 topla hidrogenləri. C2H4. Bunun adı nədir? Etilen. 2H2 gələndə 4 dənə H deməkdir. C2H2 üstə gələ H4. Yəni 4 dənə H da belə bax. C2H6. Bu nə oldu? Etan. Kesin növbətiyə. Asetlenin üzərinə 1 mol brom 2 gəlir. Baxın, asetilen budur. Üzərinə gəlirəm 1 mol brom 2. Bu demək ki, bir dənə pini qıracam. Bromun biri bura, biri də bura birləşəcək. CH 2 qat qaldı ortada. CH. Bir dənə brom bura birləşir, bir dənə də brom bura birləşir. Adı nədir? 1, 2 dibrom eten. Niyə? Çünki ortada 2 qat var. Eten. Ancaq 1 mol asetilenə 2 mol bromla təsir etdikdə isə 1 mol asetilenə 2 mol brom təsir etdikdə 2 pi rabitənin ikisi qırılır. Biri qırılır, bromun biri bura birləşir. Biri də qırılır, bromun biri də bura birləşir. Olur CH, brom, brom, CH, brom, brom. 1, 2, 1, 1, 2, 2, tetrabrom, etan. Niyə etan? Çünki tək qatlanmışsa ona görə. Cavabları da müəyyən edin. Deyir, hansı sırada olan bütün maddələr bromlu suyu rəngsizləşdirir? Ümumiyyətlə, qabağında poli sözü olanlar rəngsizləşdirmir. Hələlik bunu deyə bilərəm. Burada polisterolu silirik. Alkanları sil tez. Benzo, etandı, alkandı tanıyırsa hələlik sil. Ardınca poli sözü olanı sil. Doğru cavab olacaq D variantı. Çünki propilen. Burada pirabita var, asetilen. Pirabita var, stirolda budur. Uşağa keçəcəyik. Vinil benzoldu. Pirabitası vardı. Görürsünüz, sanki alkin kimi də pirabita var. 30-cu suala baxaq. Deyir, 6,72 litr, 6,72 litr asetilendən alınıbdır 3,9 qram benzol. Mən almışam, yox, alıblar. Məhsulun çıxımını istəyir. Məhsul da C6H6 benzoldur. Onda bizə verilən bu praktiki qiymət bərabərdir 3,9. Mən almamışam çünki. Gəlin trimerləşmə reaksiyası deyə bura 3 yazacağıq. 3 vursun 22,4-ə 78 yazasan. 6,72 qoyum nə qədər al? Buradan tapdığım bu bunun nəzəri qiymətdir. Və gətirib düsturda yenə vursan. Çıxın bərabərdir. Praktiki bölünsün. Nəzəriyyə vurulsun 100-ə. Uzun sözün qısası 3,9-u böləsən buradan alınana vuracaqsan 100-ə. Və salam. Çıxın məsələlərdə zamanla daha çox işləyəcək. Görək növbətdə nə deyir? 3,3 dimetil buten 1. Arxadan qabağa gəlirəm. Buten 1, 2, 3, 4. Buten 1 və 3,3 dimetil. Buradan nömrələyirəm. Çünki 2 qat tərəfdən gedir də. 3,3 dimetil. Gördünüz? Baxın, CH3, CH3, H3, H, H2. Deyir, əvvəlcə bromla təsir edirəm.
Aha, bilirəm ki 1 mol bromdan girəcək, pi rabitə qırılacaq. Bromun biri bura birləşəcək, biri də bura birləşəcək. Gəlin görək nə alınacaq buradan. CH2 brom, CH brom. Aha. CH3, CH3, CH3. Və bunun üzərinə qələvinin spirtdə məhlulu gəliblər uşaqlar. Kalium H, natrium H fərq eləmir. Spirtdə məhlulu gələndə nə baş verir? Bromlar biləşəni silirsən, həmən karbonlar arasında 3 qatı atırsan və ona uyğun da hidrogenləri də silirsən. Bax. Buradan da birini sildik. Bura olacaq C, bura H, bura isə düşməyəcək. Və bu maddə adı nə olacaq? 3 qat tərəfdən nömrələyirik. 3 dimetil butin 1. Çünki birincizdədir. Gördünüz? Butin 1. Belə də müəyyən eləmək olar. Əgər M1-ə bromla təsir etsən, sonra da qələvinin spirtdə məhlul olsa, bax belə bir nəzəriyyə deyirəm sizə. N1 üstə gələ bromla təsir edirsən, alınan məhsula, X məhsulu, üzərinə qələvinin spirtdə məhlulu təsir eləyəndə gedir in1-ə. Bu nə demək daim ölmə? 3 dimetil buten 1 deyil. Bunu sil, elə in1. 3 dimetil butin 1. Və salam. Özü yormursan, fırıldaq yolla gedirsən. Bizə lazımdır ki, daha çox zamanımıza qənaət edək. Deyir C3H4 və CH4 qazlarını, bax C3H4 və CH4 qazlarını. Bunun emeri 40-dır, bunun emeri 16-dır. Hansı həzm nisbətində götürüm ki, kütlələri bərabər olsun? 40-ı neçəyə vursam, 16-ı neçəyə vursam bərabər qiymət alaram. Məsələn, buranı 5 götürərəm, buranı da 2 götürərəm. Olar elə. 2-ni vurdum 40-a, kütləsi elədi 80. 5-i vurdum 16-ya, kütləsi elədi 80. Kütlələr bərabər oldu? Bəli. Neçənin neçə oldu? 2-nin 5-ə nisbətində götürdüm. Və salam. Deyir, hansı maddənin 1 molunu tam doymuş hala gətirmək üçün daha çox hidrogen lazımdır? Yadında qalsın, ən çox hidrogen lazım olur vinil asetilində. Çünki bunun tərkibində 3 pi rabitəsi vardır, unutma. İnlərdə 2-dir, 2 pi rabitədir. Diyenlərdə 2 pi rabitəsi vardır. N-də 1 pi rabitəsi vardır. Anda, sikloalkanda, adı anla qutaranlarda pi rabitə yoxdur ümumiyyətlə. Hansı maddənin 1 molunu alkana çevirmək üçün daha az miqdardır. Az miqdar o ki, pisiz az olsun. Pizi az olan, bir pisi olan, o da alkendir. Axırı N axtar. Hər N yox ha. Diqqətli ol. İzoprində N sənin çaşdırması 2 qat var. Axırında N var. Vəsə, getdi nəyə? Bir dənə 2 qata. Və yaxud da asetilində ilen də sənin çaşdırmasın. Bu da bu deyil. Hansı alkenin 1 molunun tam yanmasına 54 qram su alınıb? Uşaqlar, 54 qram su, 54 qram su. 54 qram su H2O neçə mol deməkdir? Bölərəm emeri 18-ə, taparam 3 mol. Tapdım, yaxşı elədim. Ardınca nə edirəm? Hansı deyir alkinin? Bu alkinin tərkibində neçə hidrogen gördüm? 6. CnH2n-2 deyil. Hidrogenin cəmi sayı 6-dır. Yəni 2n-2 6-dır. N-və nə düşdü? 4. Yəni C4H6-dır formulu. Vəssalam. Bu qədər sadə və bəsit. Keçdik 36-ya. Deyir, X üstə gələ H2 alınır CH2. Mən artıq bunu nəzəri olaraq bilirəm ki, kalsium karbiddir. Və asetlerin üzərinə su gələndə katalitik reaksiyada buradan alınacaq asetaldehid, yəni Kucherov reaksiyası nəzəriyyədir. Sadə formulu CH-dır və qaz halındadır. Benzolu benzin kimi baxsıq. Və heksəndə heksan sözü var, 6 karbondur, qaz ola bilməz. Tolol, bunu çıxıram, keçməmişi bərkdir.
Etilen qazda, asetilen qazda. Bromlu suyu rəqsləşdirməsi, aha. Amma etilen CH2-dir, CH4-dür üzrəm. Bu 2 ixtisar edəndə CH2 formasında qalır. Amma asetilen CH2-dir, ixtisar edəndə sadə formulu CH olacaq. Bəli, və bromlu suyu da neyini? Rəngsizləşdirir. 38-ə baxırıq. CH3COO natrium üstəgələn natrium H. Yadınızdadır uşaqlar, alkanlarda bunu belə öyrədirdim sizə. Baxın, bu CH3 ilə H birləşirdi. Olurdu qism nə? CH4. Və ortada qalanları da bir topluyordum. Natrium 2COH. Bunu da buraya yazdım. CH4 1500-də nə yaparsalanır? CH2 nəzəriyyədir. Cavab olacaq C variantı. Kalsium oksit üzərinə karbon gəldiyindən alınır. Kalsium karbid. İksim kalsium karbiddir. Kalsium karbidin üzərinə su gəldiyindən alınır. Kalsium OH2 üstəgələ CH2. Yine burada cevap CH2'dir. Keçək növbətiyə. Karbohidrogen verilib alkin. Mən bilirəm ki, CnH2n-2 yazılır. Molekulunda hidrogen atomu sayı. Hidrogen sayı bu olmalıdır. 2n-2 olmalıdır. Amma mənə deyir hidrogen sayını 2n-4 ilə götür. Zakaz edir. Onda tez bunlara ştrix qoyum özünkülərinə. Aha. İndi nə görürəm? 2n' bərabərdir 2n-2. Hər tərəfdə 2 ixtisar edəndə n' nəyə bərabərdir? n-1. Aha. Karbonun deyir sayını tap. Karbon da n' deyil. N''in cavabı nə qədərdir? n-1 və salam. A variantı. Deməli uşaqlar, görək 41-ci sualda nə deyir bizə? Deyir karbohidrogen verilib, molekulunda karbon atomlarının sayı n-dir, proton sayı a-dır, a+4'dür, a+2'dir. Uşaqlar, ümumiyyətlə, siz fikir versəniz, karbohidrogenlər necədir formulları? Məsələn, CnH2n+2 alkanlardaydı. Sonra ardınca CnH2n sikloalkan və alkendəydi. Alkinlərdə CnH2n-2 idi və digərlərdə də CnH2n-2 idi. Hələ ki, biz bura qədər öyrənmişik də, aromatik heç hələ demirəm. Və fikir versəniz, n sayda karbonları var və bunlarda proton sayları bilirsiniz ki, karbona və hidrogenə görə mövcud olur. Və hidrogenin sayı nə qədər çox olarsa, fikir verin, hidrogenin sayından asılı olur da burada proton sayının dəyişməsi. Deməli, A+4-dürsə, burada artıq hidrogenin sayı daha çoxdur deməkdir. Məsələn, A-dırsa, burada hidrogenin sayı biraz azdır deməkdir. A+2-dirsə, orta mövqedə dayanır. Hidrogenin kütlə payının azalma sırası deyirsə, ən böyük olan Y-dir. Azalma sırası deyirsə, çoxdan aza doğrudur. Sonra Z-dir və sonra isə X-dir. Hidrogenin kütlə payı ən az X-da olacaq. Yəni Y-Z, X, Y-Z, X gedəcək C variantda. Fikir verdiniz, bir daha deyirəm. Baxın, çünki karbonda 6 proton var, hidrogende 1 proton var. 6'nı vurursan n-ə, məsələn, burada görürsünüz 6n-dir. Üstə gələ 1'i də vurdum 2n+2, 2n+2. Oldu 8n+2. Bu 6'nı n-ə vurursan 6n-dir. Görürsünüz, hamısında 6n-lə gedir. Bax, burada da 6n-dir. Bu dəyişmə 8n+2, burada və yaxud da 8n alınır. Görürsünüz, hidrogenə görə dəyişir də. Say hidrogende axı fərqliyi var ona görə. 42-ci suala baxırıq. Verilmiş birləşməmiz nədir? Vinil asetilendir. Baxın, bu vinildir, bu da asetilendir. Oldu vinil asetilen. Onun üzərinə 1 mol H2 gəliblər, sonra yenə 1 mol H2 gəliblər, fikir verin, sonra yenə 1 mol H2 gəliblər. 3 dəfə hidrogen gəliblər. Və biz də bilirik ki, bax, bunu yığ bir yerə, C4H4, riyazi yolla işlə. H2, H2, H2 gəliblər. 3 dəfə H2 gəliblər. Neçə dənə H gəliblər deməkdir? 6 dənə H6 gələm üzərinə. Oldu C4H10. Əvvəl C4H4 idi, indi oldu C4H10. Nə dəyişdi? Gəlin baxaq. Aha. Deyir, karbonun kütlə payı neynədir? Karbonun kütlə payı, burada emir hidrogenə görə artdı deyə, burada karbonun kütlə payı azalacaq. Çünki 4 vurulsun 12-ni böləsən. 48 üstəgələ 4, 52-yə. Burada isə 4 vurulsun 12-ni böləcəksən, vurasan, yəni 100-ə. Böləsən 48 üstə, burada 58-ə. Məxrəc artıq böyüdü deyə, kütlə payı necə azalacaq?
Bu səhvdir, artan deyil. Hidrogenin kütlə payı. Bəli, hidrogenin sayı 4 idi, indi 10 oldu. Miqdarı artdı deyə kütlə payı da artacaq az da olsa. Sigma rabitələrin sayı. Bəli, çünki biz hidrogen gəldikcə uşaqlar hər dəfə bir hidrogen gələndə biz pi rabitəni qırırıq. Sigma rabitə artır deməkdir. Pi rabitə qırılır. Və yaxud da ki, bax bu alkandır. C4H10 axı CnH2 plus 2-yə uyğundur. Alkanlarda da ki, pi rabitə yoxdur. Demək, sigma rabitənin sayı. Pi rabitənin sayı neyəcək? Azalacaq. Doğru cavab olacaq 2 ilə 3 A variantı. Keçin növbətiyə. Görün növbət. Növbətdə də azalan deyirsə, uşaq artıq bunun tərsinəsidir. Deyir, əvəz etmə reaksiyalarını göstərin. Gəlin baxaq. Görürsünüz, burada bir dənə maddə alınıb, bu birləşmədir. Alkanlar, CH4 alkan, xlorla əvəz etməyə girir. Ağzımızda demişik o cümləni. Burada mürəkkəbdir, bəsitdir, alınıbdır, mürəkkəb, bəsit, bu da əvəz etmədir. Burada artıq görsənmi, buradan bir dənə maddə əmələ gəlib, bu birləşmədir. Vəssalam. Növbətiyə baxaq. 44-də bu. Bircə dəqiqə. 45-ə baxırıq, deyir, hansı hallarda oksidləşmə reduksiya reaksiyası baş verər? Biz uşaqlar, yadınızdadsa, hələ ümumi kimyada kalsium karbidin su ilə reaksiyası, topluda da var belə bir sual. Kalsium karbidin su ilə reaksiyası mən kitabımda da yazmışam. Kalsium karbidin su ilə olan reaksiyasının oksidləşmə reduksiya reaksiyası olmadığını bilirik. Üstəgələ CH2. Burada -1-dir, -1-dir. Heç bir element oksidləşmə dərəsini dəyişmir. Kalium 2O üstəgələ H2O-dan uşaqlar alınır kalium OH. Burada da heç bir element baxsanız görəsiniz ki, oksidləşmə dərəsini dəyişmir. Deməli, CH2 kalium permanqat məhlulundan keçəndə alınır COOH, COOH. Burada artıq oksidləşmə reduksiya reaksiyası baş verəcəkmi? Gəlin baxaq. 1 ilə 2 deyilsə, deməli cavab 3 ilə 4 olacaq. Məntiqlə yanaşsaq. Burada müsbət 1-dir, -1-dir. Baxın, COOH, COOH. -2, -2, müsbət 1, -4, bura müsbət 3 olacaq. Bəli, -1-dən müsbət 3-ə getdi, dəyişdi. Növbəti 4-cü reaksiyaya baxırıq. Burada 4-cü reaksiyada kuprum üstəgələ HNO3 ən azından bəsit maddə var. Üzərinə HNO3 gəliblərsə, reaksiyada bəsit varsa oksidləşmə reduksiya reaksiyası olacaq 3 ilə 4. Hansı maddələr cütü bir-birinin izomeridir? Bir-birinin izomeridirsə, ümumiyyətlə 2 qatla 3 qatlar izomer deyil. Bunu silirəm. 2 qatla 1-3 qat izomerdir, bəli, deyib, bəlkə variantı. Məsələn, 1-2 qatla tək qat, bu məsələn alkendir, bu alkandır, izomer ola bilməz. Bu alkandır, bu alkendir, izomer ola bilməz. Bu alkandır, bu alkendir, izomer ola bilməz. Yəni belə yanaşa bilərsən. Hansı maddələr deyir, hansı maddələr adi şəkildə kalium permanqat məhlulu və bronlu suyu rəngsləşdirir? 2 qatı və 3 qatı olanları, 2 qatı olanları axtar. Nə olacaq? A variantı. Məsələn, burada təşkilat alkanda söhbət gedə bilməz, alkanda söhbət gedə bilməz, alkanda söhbət gedə bilməz, alkanda söhbət gedə bilməz. Tərkibində hidrogenin kütlə payı 10% olan alkinin formulunu müəyyən edin. Uşaqlar, alkin bilirəm ki, CnH2n-2-dir. Hidrogenin kütlə payı 10%. Necə tapılar? Hidrogenin kütləsini 2n-2-ni bölüblər cəmi kütləyə 14n-2-yə, vurublar 100%-ə, alıblar neçə faiz? 10%. Buradan eni-vi müəyyən elə tap. Vəssalam. Sonra deyir ki, 160 qram kalsium karbiddən kalsium karbidin su ilə olan reaksiyasını yazırıq. H2O alınacaq, kalsium OH2, üstəgələ CH2. Deməli, o hidrogen sayı 4 deyə bura bir dənə 2 atırıq. 160 qram kalsium karbiddən 90% çıxımla neçə litr asitin almaq olar? X litr. Gözüm görür 64-dən isə, əmeri 64 altına yazır, 64-dən isə neçə litr alınır? 22,4. Tapdığı vur 90-a böl 100-ə, vəssalam. Kəsəbək. Getdik 50-yə. Propen molekulunda metil qrupundakı, uşaqlar, bax, bunu nəyəsə yazmağa ehtiyac yoxdur. Metil qrupu deyilir. Metil qrupu necə yazılır? CH3-3. Tək qatı varsa bu karbon hibridləşməsi nə olacaq?
S böyük. Hidrogen də deyirsən, hidrogen nədir? S. Vəssalam, nə propin yazıram, nə bir şey eləyirəm, nəyimə lazımdır? Metil qrupu CH3-dür. CH3-dürsə, bunun bir tək xətti qaldı. Bir tək xətti varsa S böyükdür. Hidrogen də deyirsə S. Vəssalam. Ay dur propin yaz, orada metil qrupunu axtar. Nəyimə lazımdır? Deyək 1 mol asetilinin 2 mol xlorla birləşməsinə hansı maddə əmələ gəlir? Baxın uşaqlar, 1 mol asetilindir. 3 qat rabitə CH. Üzərinə 2 mol xlor gəlirsənsə, deməli 2 pinin ikisini də qırarsan. Bax, xlorun biri bura birləşir, biri bura birləşir, biri bura birləşir, biri bura birləşir. Alınır bu. CH xlor, xlor, CH xlor, xlor və nömrələyirəm. 1 2 1 1 2 2 tetraxlor etan. Ay mən, baxı CH6 deyil bu, ay bala. 2 karbonu var, tək qatları varsa bu etan formuludur. Xlorları sən hidrogen kimi baxsan, görəsən ki, CH6-ya uyğun gəlir sanki. Deyir ki, hansı maddənin 1 molu 3 mol brom birləşdir. Deməli, bunun tərkibində 3 pirabitə var. 3 pirabitəsi olan yeganə birləşmə vinil asetilendir. 2 litr butin 2-nin tam yanması üçün neçə litr oksigen lazımdır? Butin 2 və butin 1 nə fərq var? Butin butindir də. C4, CNH2-2 deyil. H6-dır. Yanması üçün lazım olan oksigen dediyinə görə, hə, mən məcburam artıq karbon qazı və suyu yazam. Karbon 4 dənədir deyə bura bir dənə 4 atıram, hidrogen 6 deyə bura bir dənə 3 atıram, 8 dənə burada da 11 elədi, burada 5, onda 5 atacam. Aha. Deyir 2 litr butinin yanması üçün neçə litr oksigen lazımdır? X litr. Litr deyəndə əmsal vurulsun 20,14, 20,14, litr deyəndə əmsal vurulsun 22,4. Vəssalam. Hesabla tap, bu da sənin cavabındır. Baxın, Quran-ı Kərim oxuyur, sizə izahat verirəm burada. Deyir 5,6 litr asetilin maksimum neçə qram brom birləşdirir? Bax, asetilin tərkibində neçə pirabitə var? 2 pirabitə var. Bax, heç bilmirəm ha, asetilin necə? Asetilin. Bilirəm ki, 2 pi var deyə 2 mol brom birləşdirəcək. Всё. Bax, heç nə reaksiya yazıram, nə bir şey edirəm. 5,6 litr asetilin neçə qram brom birləşdirir? X qram. 22,4-üm 2 vurulsun 160 birləşdirir. Uşaqlar ən böyük elədirsə 80-i götürüb 2-yə vururlar. Brom 2 verməyib, brom verib təkcə. Deyir, hansı maddənin 1 molunun tam yanmasından 4 mol CO2 alınır? 4 mol CO2 alınıbsa, bunun tərkibində neçə karbon var uşaqlar? 4 dənə 4 karbonu olan nə axtara bilərsən orada? İzoprində 5-dir, əzbərliyi bilirəm. Etin etana oxşuyur. Propin propana oxşuyur. Heksen getdi vinil asetilinə. Vinil asetilin C4H4-dür. Yazılışı da buydu. CH2 qaz CH, C3 qaz CH. Bu vinildir, bu da asetilindir. Birləşdirib olublar vinil asetilin sanki. Geçsin növbətiyə. Hansı bir maddənin 1 molunun yanmasından 5 mol karbon qazı alınır? 5 mol karbon qazı alınırsa, demək bunun tərkibində neçə karbon var? 5 dənə. 5 karbonu olan nəyə axtara bilərəm? Deyək, izopren. Hardan bilirik? Əzbərləmişik də bilirik. CH3, CH2 qat, CH2. 1, 2, 3, 4, 5 dənədir. Vəssalam. Əliyyətliyə baxırıq. Deyir, helyuma görə nisbi sıxlığı 10 olan qazın. D, helyuma görə nisbi sıxlıq tapılar. Yəni, bunun emeri nəymişsə, bölüblər 4-ə, alıblar 10. Qazın emeri neçəymiş? 40. Və mənə qazın formulu dediyin görə, mən hansısa karbogen olaraq baxa bilməm. İndi, bax, gör, bunlardan hamısının emerini hesabla. Gör, hansının emeri 40-a bərabərdir. Vəssalam. Deyir, hansı karbogenin 1 molu 1 mol hidrogenlə qarşılaşdırılsa propen alınır. Bunu mən artıq kitabda nəzəri olaraq vermişəm ki, in üstə gələ 1 mol H2 alındı N. Bax, bu nəzəriyyədə təhvil vermişsə. Onda propen nədən alınır? Propindən şəkilçi ilə oynayırıq. Vəssalam, bu qədər sadə və bəsit.
Sonra növbətiyə baxırıq 59-a, görə 59-da nə deyir? Deyir 3 deməli nə edirik? Arxadan qabağa formulu çəkəcəyik. Karbon atomlarının, karbon atomlarının sayını istəyir. Nə edirəm özüm heç yormuram, nə formul yazıram, nə bir şey eləyirəm, nəyimə lazımdır? Trimetildə neçə karbon var? Trimetil 3 dənə karbonda CH3, CH3, CH3. Heksində neçə karbon var? 6. 3 dənə karbonun üstəgələ 6 dənə karbon. Neçə dənə karbondur? 9 dənə və s. Deyir 1 mol propion, 1 mol brom var. Reaksiyasına hansı birləşmə alınır? Baxın uşaqlar, propion budur. Üzərinə gəlirəm 1 mol brom. Bu zaman 1 pisi qırılacaq. Aha. 1 pi qırıldı deyə burada nə qalacaq? 2 qat qalacaq. CH 2 qat C, CH3. Bura brom birləşəcək, bura brom birləşəcək. Bir hansı birləşmə alınır? Brom çıxan tərəfdən, yəni 2 qat olan tərəfdən təbii ki nömrələyirəm. Hər iki tərəfdən eynidir, brom çıxan tərəfdən nömrələyirəm. 1, 2, dibrom, propen, propen. Diqqət, çünki 2 qat var. Vəssalam. Hansı maddənin kalium permanqanatın üstü məlumatlı oksijlə oksalat tursalını nəzər edir? Get dərsi oxu, asetilin. 62-yə baxırıq. Kalsium karbidin su ilə reaksiyasından nə alınır uşaqlar? C2H2. C2H2-nin üzərinə H2 gəlində bax H2 birləşdir. Nə oldu? C2H4. Və salam. Deməli C2H2 CnH2-2-yə uyğundur. C2H4 isə CnH2-yə uyğundur. Deyir CH4 1500 dərəcə qızdırılır. Nə alınır buradan? C2H2. C2H2-dən 2H2 gəlir. Bax C2H2, 2H2-də neçə dənə H var? 4 dənə. 4 dənə H-ımı gəldim. Nə alındı? C2H6. Bu hansı sinifdir? Alkan. CnH2 plus 2 uyğundur. Bunlar heç biri ola bilməz. Və burada isə C2H2-dir. Bu da CnH2 minus 2-yədir. Deməli doğru cavab A bəndidir. Görürsünüz necə rahatdır və asandır. Çətin mövzu deyil. 64. Alken molekulunda hidrogen atomlarının sayı eynidir. Məsələn, bax öz-özdən nümunə götürün. Görün necə asandır. Alken götürürəm məsələn C4. Bunu götürürəm özümdən rəqəm atıram. C4H8. Alkadiyen H8 olsun deyə bu olacaq nə? Məsələn C5H8. Çünki CnH2-2 deyil. CnH2-2 deyil. Bunu elib ki 2n-2-ni 8 götürürəm. Buradan tapıram n və 5 düşür. Alkin də eyni C5H8 olacaq. Çünki formullar eynidir. Aha. Nisbi molekul kütləsi. Deməli y-im z-ə bərabər olacaq. Y z-ə bərabər olacaq. Çünki formullar eynidir. X isə hər ikisindən balaca olacaq. Bakı variantı. Molekulunda hidrogen atomlarının sayı eynidir. Alkin. Nümunat özündən. Məsələn, baxın. Bu olsun C5H10. Özümdən rəqəm atıram. Bu da H10 olması üçün nə ola bilər? Bax, alkadiyen CnH2n-2 deyil. Hidrogenin sayı 2n-2 10'dur. N-ə nə düşdü? 6. C6H10. Alkin də bilirsən ki, CnH2n-2'yə uyğun gəldi. Bu da yeni formul çıxacaq. Aha. Karbon sigma rabitə sayı karbonun sayından bir vahid əskik 4. Karbonun sayından bir vahid əskik 5. Karbonun sayından bir vahid əskik 5. Vəssalam. 4, 5, 5 müqayisə edin. Maddələrin formullarını müəyyən edin. Çoxtancı illərin birinci qrupun qəbul salıdır. Butin 1, baxaq 1, 2, 3, 4, 3 qatı var. Butin 1 uyğundur. Bu da izoprendir. Elə bəndi doğrudur. Hardan bilirəm? Əzbərləyirik, artıq nəzəri olaraq bilirik. Növbətiyə baxaq. 67. CnH2n-2 üstəgələ bir dənə H2. Bax, riyaziyyatdır. CnH2n-2-dir. Üzərinə bura H2 gəliblər. 2 gəliblər də, yəni. Üstəgələ 2 gəliblər. Nə olacaq? Bunlar getdi, qaldı CnH2. Nisbi kütləsi 14-dən eləyəcək. Vəssalam. Deyir ki, verilmiş bu birləşmədə CnH2n-2 tərkibli maddənin molekulunda cəmi 22 atom var. Nə deyir? CnH2n-2-də cəmi atom sayı 3n-2 var. Altına xətt çəkdiklərimi toplayıram. 22-dir. 3n-im 24-dür. N-imə düşdü 8. Deməli, C8H14 demiş. Deyir, hidrogen atomlarının sayını müəyyənlə 14. 1 mol vinasiyətdən 3 mol H2 reaksiyasında homoloji sıra 3 moldursa 3 dənə pi-ni qırırsansa artıq pi olmayacaq. Pi üstü olmayanlar nədir?
alkanlara uyğun da CnH2 plus 2. Və yaxud da bax C4H4-dür vinil asetilən fikir verin. 3 mol H2-də neçə dənə H var? 6 dənə. 6 dənə də H-ı gəldim. Oldu C4H10. Gördünüz? Deyir, hansı sxem üzrə alkin alınır? 3 qat alınmalıdır. 3 qat alınması üçün 2 xloru, 2 bromu çıxsın, yan-yana çıxsın və kalium OH-ın spirtdə məhlulu ilə təsir edə bilərsən. Bax, görərdə elə bir şey var. Dixlor sözü axtar. Ola bilməz. Kalium OH spirtdə olacaq, kalium OH spirtdə olacaq. Doğru cavab olacaq 1-dən 3C variantı. 70-də cavabımızdır. Keçi 71-də. Hansı maddənin karbon zəncirinin quruluş izomerliyi yoxdur? İnşallah. Quruluş odur ki, biz yəni onun quruluşunda müəyyən bir dəyişiklik eləyə bilmirik. Yəni bu mənada baxırıq ki, görür valentli imkanı baş verməyəcək. Məsələn, Bakı variantına baxaq. Uşaq deyə bilər ki, müəllimə, mən bunun quruluşunda dəyişkənlik eləyə bilərəm də. 3 karbonu çıxararam, birini də buradan çıxararam CH3. Düzdürmü? 4 karbonlu da 3 qatı yoxdur. Bunun da belə 3 karbonlu 3 qat. Axı burada karbonun valentliyi 5 olmuş olacaq. Bu uyğun deyil. Göz quruluşunda dəyişiklik eləmək qeyri-mümkündür. Keçdi növbətiyə 72-yə. Hansı maddənin karbon zəncirinin quruluş izomerliyi yoxdur? Yenə baxıram, məsələn, baxsaz, bax, elə o diqqətlə baxan kimi o saat görsənir. Elə A variantında. Çünki mən buradan hardan quruluşu dəyişib CH3 çıxara bilərəm ki, ortada çıxartmaqdan qeyri-mümkündür. Valentli 5-ə gedir. Pentin 1-i pentin 2-də fərqləndirən nədir? 3 qat birincidədir və burada da 3 qat ikincidədir. 3 qatı birincidə, ikinci olandan fərqli olaraq bunlar kuprum xlorun amolikdə məhlulu ilə, argin timçonun NH3-də məhlulu ilə, natriumla reaksiya daxil ola bilirlər. Nəzəriyyəti kitabda var. Çünki pentin 1, 1, 2, 3, 4, 5, pentin 1 budur. H2, H2, H3. Pentin 2 də budur. 2, 3, 4, 5. Pentin 2 də budur. H3, H2, H3. Aha. Bu məsələn, biz demişik ki, kuprum xlorla, bunların kuprum xlorla, natriumla, argin timço ilə reaksiyalarına baxsaq, bunların məsələn ikincisi heç biri ilə girmir. Niyə? 3 qata birləşənin hidrogeni olmalıdır. 3 qata birləşən hidrogen var deyə girəcək. Yəni biri girir, biri girmir. Bu mənada fərqləndirir. Başa düşdük. Keçin növbəti sualımıza. Görək növbəti sualda nə deyir? Hansı adda birləşmə mövcud ola bilməz? Hə, bu uşaqlar yadınızdadırmı? Deyirdim ki, o vaxtı Dövlət İmtahan Mərkəzinin imtahanda düşəndə xorul sözü ilə düşmüşdü. Xorul. Məsələn, indi burada deyir ki, 2 metil butin 1. Gəlin baxaq. 1, 2, 3, 4. Butin 1 deyirsə, 3 qat birincədir və 2-dən də metil çıxıb. Uşaqlar, baxın, axı bu qeyri-mümkündür. Bu karbonun valentliyinə baxın. 5 valentli ola bilməz axı. Elə A variantı olacaq 74-də. Baxın, uşaqlar, deyir, hansı adda birləşmə mövcud ola bilməz? Məsələn, diqqət eləsək, baxaq görək, məsələn, D variantına baxın burada. 2 xlor, butin 1. Baxın, 1, 2, 3, 4, butin 1. Arxadan qabağa gəlir, butin 1 və 2-dən də xlor çıxıb. Baxın bu karbona. Yenə bu karbonun valentliyi 5-ə gəlib çıxır. Ona görə mövcud ola bilməz. Yadınızda qalsın. Və bu vaxt ikən imtahanda xorol sözü ilə düşmüşdü. Deyir, alkin verilib, kütləsi 13,5 M-dir. Tam hidrogenləşməsi sərf olunan. Mən bilirəm ki, alkin. Tərkibində in 3 qat deməkdir deyə 2 mol H2 ilə reaksiya girəcək. Vəssalam. Kütləsi 13,5 qram M-dir. Bura alkinin də M-i bilirəm ki, CnH2, CnH2-2 ilə yazılır. 14-2 yazacağım. Deyir, hidrogen sərf olunan hidrogenin kütləsi M qramdır. Burada da 2 vurulsun ki, 4 yazacağım. Pisiyo. Buradan N-vi tapassan M-lər gedəcək uşaqlar. Sadə bir sualdır. Sonra deyir, alkin verir. Alkan, alkin, AB arasında hansı? Molekulunda hidrogen atomlarının minimum sayı. Alkanda hidrogen atomlarının minimum sayı. Alkanın iş müayindəsi CH4-dür. Minimum sayı 4-ə bərabərdir. Alkin C2H4-dür. Ən balacası yenə 4-ə var. Alkin C2H2-dir, minimum sayıdır, hidrogenin 2-yə bərabərdir. A bərabərdir B-yə, onlar da böyükdür C-dən. Elə A variantı olacaq. 78-ə baxaq. Görək 78-də nə deyir? Bəli. Nəyə?
Gəldi çıxdıq uşaqlar 78-ci suala. 78-ci sualda nə deyir? Deyir 4 qram texniki kalsium karbidin su ilə qarışıqlığı təsirindən 1,12 litr asetilin əmələ gəlmiş. Gəlin baxaq. Kalsium karbid, üzərinə su gəlirəm, H2, alınır kalsium OH2, üstə gələk C2H2. Aha, 4 hidrogen çox oksigen əlavədir, bura bir dənə 2 yazırıq. Deyir 4 qram texniki kalsium karbiddir. Bu 4 qramdan müəyyən hissəsi təmiz tərəfi var. Bir də kənar qarışıqlar olan hissəsi var. Yəni sırf saf hissə deyil. Bundan alınıbdır 1,12 litr asetilin. Altına yazacağım əmsal vurulsun 22,4. Qoy görüm neçə qram təmiz hissə kalsium karbid istifadə olunubdur. Bu da 64'dür. Buradan x-imizi tapaq. Bircə dəqiqə 64. Deməli 64 vurulsun 1,12 bölünsün 22,4. Elədi 3,2 qram. Baxın uşaqlar 4 qramın 3,2 qramı saf imiş. Deməli kənar qarışığı nə qədərmiş? 0,8. Bunun kütlə paynisi kənar qarışığın. Onda omega bərabərdir. Kənar qarışığın kütləsi 0,8 bölünsün 4 vurulsun 100'ə. Bu da eləcə 20%. Və yaxud da istəsən, belə də tapa bilərsən. Safı tapdın 3,2 qram. 3,2'ni böl 4'ə vur 100'ə. Bu saf tərəf 80%, deməli qarışıq tərəf 20% eləyəcək. 2 cürə tapa bilərsən belə. 79-cu suala baxırıq. Görə 79'da nə deyir? Deyir 0,5 molunda 3,6 qram karbon olan əsasən, gəlin görə 0,5 molunda 3,6 qram karbon varsa, axı biz bilirik ki, alkin CnH2-2 deyil. Aha, alkinin 1 molunda neçə qram karbon var? Baxın, 12 vurulsun N, 12 N'dir. Buradan N'i gəlin tapaq. Bircə dəqiqə. 3,6'nı böldük. 3,6'nı böldük. Deməli, 0,5'ə böldük 12'yə. N elədi 6. Deməli, bu C6H10'dur. Aha. İndi sonra mənə nə deyir? Deyir, əsas zəncirində 4 karbon atomu saxlayan alkini 4 karbon əsas zəncirə çəkirik. Buranı silək. Bu hissəni silirik. Artıq bura bizə lazım deyil. Əsas zəncirində 4 karbonu var. 1, 2, 3, 4. Düzdürmü? İndi mən məsələn əsas zəncirində 4 karbonsa, bura 3 qat atıramsa, axı mən buradan, baxın, buradan radikal çıxara bilmərəm, görsünüz. Birincdən və buradan da radikal çıxara bilmərəm. Karbon zəncirim uzanır. Birincdən və axırıncdan çıxartmaq olmur. Onda nə edirəm? 6 olsun deyə 5, bu da olsun 6. H3, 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 H. Bunu deyir, beynəlxalq nomenklatura ilə adlandırın. 3 qat rabitə yaxın olan yerdən nömrələnmə aparıram. Adı olacaq 3 dimetil, 4 karbonlu butin neçə olacaq? 1. 3 dimetil, butin 1. C variantı. Keçsin növbətiyə. C-sənə baxaq. Deyir, hidrogenə görə buxarlarının nisbi sıxlığı 41'ə bərabər olan D hidrogenə görə nisbi sıxlıq, yəni bunun emeri nəymişsə, bölüblər 2'yə 41 alıblar. Deməli, bu maddənin emeri, alkin emeri nə qədər imiş? 82 imiş. Gəlin görə, indi bu hansı alkin imiş? CnH2n-2 82'dir emeri. 14n 84'dür. N də bərabər nədir? 6. Aha. Sonra deyir ki, əsas zəncirində 4 karbon atomu olan, yenə həmən söhbətdir. 1, 2, 3, 4, 3 qat atıram bura. 5, 6. Eyni maddədir. Bayaqçı testinin analog testidir. Burada H. 1, 2, 3, 4. 3 dimetil, butin neçə olacaq? 1. Vəssalam. Bu qədər rahatçılıq.